Futbol ləfsanələri Lionel Messi və Cristiano Ronaldo yenidən üz-üzə gələcək. Ötən illər ərzində uzun müddət rəqabətdə olan oyunçular yoldaşlıq turniri çərçivəsində qarşılaşacaqlar. Onların hazırda çıxış etdikləri Inter Miami və El Nassr komandaları arasında maç fevralın 1-inə nəzərdə tutulub. Bildirilir ki, sözü gedən oyun Səudiyyə Ərəbistanının paytaxtı Ərriyadda er keçiriləcək. Qeyd edək ki, Messi və Ronaldo futbol meydanında sonuncu dəfə bu il yanvarın 19-unda üz-üzə gəlmişdiler. Paris Saint-Germain və Ərriyad Ulduzları komandalarının qarşılaşdığı görüş Parislilərin 5-4 hesablı qələbəsi ilə yekunlaşıb. Xatırladaq ki, Lionel Messi bu ilin yayından Inter Miami-də top kovur. Bütün yarışlarda 14 oyuna çıxan Leo 11 qolla yadda qalıb. Ötən ilin sonundan El Nacerin üzvü olan Ronaldo isə 41 matçda 34 golun müəllifidir.